Allahın düşmənləri, fasiqlər və bidətçilər alimlərə tənə edirlər ki, bunların uzaq görüşü yoxdur. Necə ki, Nuh qövmü və Nuh qövmünə oxşayan insanlar Peyğəmbər sallallahu əleyhi və səlləmə tabi olanları bu vəsfələ vəsf edir. Ki, niyə görə? İnsanları o alimlərdən, o din əhlindən çəkindirsinlər deyə, onlara qulaq asmasınlar deyə. Bu hal-hazırda bəzi insanların dilində gəzir belə sözlər. Deyirlər ki, bu alimlər hez və nifəs alimləridir. Bu alimlər ancaq dəstəmaz alimlərdir, nə bilim, təmizlənmə əhkamlarını bilən alimlərdir. Yalnız cüz'i məsələləri bilən alimlərdir. Onlar hazırki zamanın dövrünü bilmirlər. Dövrü bilmirlər, dövrün fikrini bilmirlər. Dövrün fikri də onlara görə ancaq nədir? Siyasətdir və əmir sahiblərinə qarşı miting çıxartmaqlar. Bu da hal-hazırda xavaricilər, ixvanlar, hizbilər gördüyümüz kimi alimlər deyəndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu əmr edib, Allah subhanahu və təala bunu əmr edib, deyilər ki, bu alimlərə bax, bu yəni burunların ucundan qabağı görmürlər, uzaq baxışları yoxdur, bunlar dövrün fikrindən heç bir elmləri yoxdur. Və tənə edirlər alimlərə, onlardan soruşanda hezdən, nifastan soruşun, amma bu böyük məsələlər var ki, istəyir cihad məsələləri olsun, istəyir hakimə qarşı çıxmaq məsələ olsun, maşallah, bunlar yer oldular üzərə alim, alimə qarşımaq, qaytarmağa ehtiyac qalmır bunlarda. Və bu kimin və bunların da əsas yəni məqsədləri var, xəbis məqsədləri var. Nədir xəbis məqsədləri? İnsanları alimlərdən çəkindirsinlər. Elm tələbələrindən çəkindirsən, elm tələbələrin pisidirlər. Sıravi müsəlmanların gözündə salırlar ki, bunlar usul fikri bilmir və yaxud indi məzhəbçilər çıxır deyir ki, bunlar usul fikri bilmir, nə bilim, qavaydı fikriyə bilmir. Və s. ittihamlar, böhtənlər atırlar ki, hansı ki, elm tələbəri usul fikrin mətnlərini əzbərləyəndə sən heç ortada yox idin. Və yaxud xavaricilər. Niyə tən edirlər? Səbəb nədir? Müsəlmanları bu elm tələbələrindən, elm əhlindən, alimlərindən aralasınlar, onları çıraqsız, işıqsız, gecədə kör kimi buraxsınlar və sonra özləri insanlar alimsiz, elmsiz qalanda neynəsinlər? İstədikləri kimi boğazlarına müsəlmanların ipi salıb, istədikləri yerə aparsınlar, istədiyi çuxura atsınlar, istədiyi təhlükəyə atsınlar. Bu da əsas məqsədlər və bu da kimin əməllərindəndir? Alimləri pisləmək, elm əhlinə tən etmək, din əhlini haqq üzərində olanlara tən etmək ki, bunların fəhmi yoxdur, bunların qandığı qrafa yoxdur dindən. Bu cahiliyyə əhlinin əməlləridir. Nuh qövminin kim ki belə eləyirsə o cahiliyyə əhlinə bənzəyir, Nuh qövminə bənzəyir. Allah subhanahu teala bizi bunlardan uzaq etsin. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين